Bakı Ali Neft Məktəbində layihə idarəetmə məktəbinin rəsmi açılışı olub. Layihə BP şirkəti və 28 Strategy şirkəti arasında imzalanmış müqaviləyə əsasən icra edilir. Tədris 7 moduldan ibarətdir və risklərin, layihələrin, insan resurslarının idarə edilməsi kimi istiqamətləri əhatə edir. 2010-cu ildən bəri ölkədə fəaliyyət göstərən bir çox yerli və xarici şirkətlərin menecerləri məktəbin məzunu olub. Bu ildə ən nüfuzlu şirkətlər ümumilikdə 26 əməkdaşını layihə idarə etmə məktəbinə göndərib, iyunda isə ikinci məktəb start götürəcək. Dinləyicilər, ABP, Sokar, Paşa Holding, Sokar Upstream və digər Azərbaycanda fəaliyyət göstərən şirkətlərin orta menecer, orta ranklı və orta rankdan yuxarı menecerlərdən ibarətdir. Bu modul, 7 moduldan ibarət olan deməli, bir kurs 10 ay davam edəcəkdir. George Washington Universitetinin sertifikatı veriləcəkdir həmin deməli, dinləyicilərə. Dinləyicilər bu 10 ay ərzində layihələrin idarə edilməsi, risklərin idarə edilməsi, xərclər, liderlik və digər modullarda dərslər alacaqdır. Biz hazırda İnsan Resursları Departamenti olaraq kadrların idarə edilməsi sahəsində İnsan Resursların Transformasiyası layihəsini icrasına başlamışıq. Bu, iri miqyaslı layihədir və layihəyə təbii ki, beynəlxalq şirkət olan SAP şirkəti bu sahədə həm informasiya texnologiyaları baxımından, həm layihələrin idarə edilməsi baxımından böyük bir təcrübəsi olan SAP şirkəti cəlb olunur. Biz Sokar olaraq hesab edirik ki, bizə də bu fürsətin yaradılması belə bir vacib layihənin icrası astanasında çox böyük bir belə deyək, fürsət yaradır ki, biz o layihəni də layiqincə icra edə bilək.